Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycanın tanınmış alimi, əməkdar müəllim Əsgər İsayev uzun sürən ağır xəstəlikdən vəfat edib. Əsgər İsayev 1935-ci ilin dekabrın 20-sində Böyük Qara Kilsə rayonunun Saral kəndində anadan olub. 1942-ci ildə Saral kəndində orta məktəbin 1-ci sinfinə getmiş və 1952-ci ildə həmin məktəbi əla qiymətlərlə bitirib. Əməkdar artist Kübra Əliyeva da telekanal rəhbərlərindən verilişlərə çıxmaq üçün qonorar istədi. Axşam Az xəbər verir ki, aktrisa bu haqda Zaula Günaydın verilişində deyib. O bildirib ki, proqrama gəlmək vəsait tələb edir, rahat geyinməyi sevirəm. 73 yaşım var. Bütün kanallar çağırır, getmirəm. İncimeyin. Verilişə gedəndə qaçmalıyam, makyajı saça geyinmə. Bir kanal mənə qonorar ödəyir. Bu kanal da ödəsə yaxşı olar. Gəlirik verilişin reytingini qaldırırıq. Üsyan edirik, niyə qonorar almayaq? Aparıcının cibində pul olmaya bilər, amma kanalında var. Həqiqətən biz gələndə pul ödəsinlər.